Gərək çəkim özüm bunlar meydana bir-bir. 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 Öz örmətmə əxlaqımı gözləyirəm mən Dəqiq sözün qafiyəsi biz deyirəm mən 16-17 ildi söz deyirəm mən Sizi salaram mən bəhirlə nə yazana bir-bir Sizi salaram mən bəhirlə nə yazana bir-bir Gərək çəkim özüm bunları meydana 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 bir-bir Çaşdırım indi Laf gecə gündüz deyəni çaşdırım indi 16 il söz deyəni çaşdırım indi Yavaş yavaş başlayacaq nöqsana bir-bir Yavaş yavaş başlayacaq nöqsana bir-bir Gərək çəkim özüm bunlar meydana bir-bir Gərək çəkim özüm bunlar meydana bir-bir Gərək deyim bu meydanda yubanmaq olmur Dosta tanışa bu meydana inanmaq olmur Zaman pisti bu dəqiqənə dolanmaq olmur Hamma düşür iqtisadi böhrana bir-bir Hamma düşür iqtisadi böhrana bir-bir Gərək çəkim özüm bunları meydana bir-bir Gərək çəkim özüm bunları meydana bir-bir Daşı üçündə gül Sən bilirsən ki dağ üçün daşı üçündə gül Mənlədi məyayı qaqaşın başı üçündə gül Sıxıb bağlı yazan bu gün yan yana bir-bir Sıxıb bağlı yazan sizi yan yana bir-bir Gərək özüm çəkim bunları meydana bir-bir Gərək özüm çəkim bunları meydana bir-bir Gərək özüm çəkim bunları meydana bir-bir İstidirsə sənim üçündə kölcə etdirim Qalmışam ki sizlərə qardaş nə etdirim Gərək bu gün meyxananı tövbə etdirim Bunlara bu gün meyxananı tövbə etdirim Bunlara əl bastıraram Qurana bir-bir Bunlara əl bastıraram Qurana bir-bir Gərək bunları mən də çəkim meydana bir-bir Bunları mən çəkməliyəm meydana bir-bir Gəmiyik olmalıdır yelkənimizdə Azəriyik olmalıdır əhsənimizdə Azəriyik olmalıdır əhsənimizdə Torpağımızdan çıxacaq düşmənimizdə Mübarizlər daxil olur yerə bana bir-bir Mübarizlər daxil olar yerə bana bir-bir Gərək özüm çəkim bunları meydana bir-bir Gərək özüm çəkim bunları meydana bir-bir Gəldi qılışmışam zindəliyəm mən Baxma üzmə maqqalaraq gülməliyəm mən Gəncədən gəlmişəm məşli gəncəliyəm mən Mənlədinəm meyxana qardaş yana bir-bir Mənlədinəm meyxana qardaş yana bir-bir Gərək çəkim özüm bunları meydana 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 bir-bir Həm də mövcüzdür Əlmi fikirləşib sözü yüzdür Əşəd mübariz haqqında yaxşı sözdür Narahat olma, od qoyar ol düşmana bir-bir
narahat olma ot koyarım düşmana bir bir. Gereği özüm çekim bular meydana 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 bir bir. Çünkü sana koy kalabildim. Gereği özüm çekim